Bu kadınlar giyindiği çorabı sen meseleye bile mavi kitaplandırır. Yok. Yok. Bir de onun... Çünkü onun üzerine mes, ayak üzerine mes şunda. Yani hiçbir terk yoktu orada. Bir de onun hangi rengini giymiyor orada? Kara renkten başka hiçbir şey olmasın. Neyi? Hangi rengini giymiyor orada? Kaplonluyor. Giymiyor olmaz. O var. Hams. Efendi yakin ki olmaz. Yani efendi... Ha, sen çöre de girsen. Ha, çöre tabii ki. Olar ama dersi görünmez. Yani kadının ayağı yani övrettir. Fakat Hanefi alimlerinden bazıları namaz meselesinde buna icazı verirler. Namaz meselesinde. Deyirler ki kadının ayağı yalın namaz kıla bilər. Bəzi hənəfi alimlər buna icazə verir. Və hənəfi məhsəbində mən bildiyim qədərincə məşhur olan rəydə budur. Ancaq belə ümumən namazdan kənar övrətdir. Çoxsu belə bir övrə şəhəri giminlə, yəni, oranda gəlinlə də sənin. Necə? Şəhəri görürsən, bir imanın bu ayaq topuqla aşağı yəni görsənlər, açıq alim görsənlər, dəlillərinlə yəni. Heç bir dəlil yoxdur. Ola bilsin, laqeyçilik eləyir və onun əri ona fikir vermir. Ola bilsin, ondandır. Her şey yukarıda namazlı var. Yani ayak fotoğrafı yok. Ayak görsem de olur mu? Eğer görsemmişse var. Eğer bağlıysa olur. Ayak görsem mi? Ha, ama var. Ayak fotoğrafı yok. Yok olur, problem yok. Esas onu görsem de. Erceyle namaz kılmak. Erceyle namaz kılmak. Allah'ım bilmiyorum. Papakta neye göre icazı olmur? Papakta icazı olmur ona göre ki çünkü ədəbdəndir ki insanın alnı birbaşa yerinə təması olsun. Alnı. Bəzən təkkə taxırlar, alın örtür, bəyənilmir ocaq namaz qılmaq. Namaz sahib. Yaxşıdır ki ədəbdəndir. Ola bilsin hikmətləri var. Yəni bizə bəlli olan budur ki ədəbdəndir ki alın birbaşa təmas eləsin yerə. Yəni sünnədə bizə bu gəlir. Mənə bir batıl olmağını bilsin. Yox, batıl olmur. Namaz sahibdir. Namaz sahibdir. İnsan var ki, o saçları tökür, bura kimi yani. Yox, yaxşıdır ki, alın birbaşa yerə dəysin. Yaxşıdır. Namazda, məsələn, olmaz, ağza şart bağlayıb, yəni ağzı bağlayıb, o cür qılmaq olmaz, bəyənilmir. Yenə də namaz sahibdir, fəqət bu qeyd elədiklərim məkruhdur, yəni namazda bəyənilməyən əməllərdir. Hansı ki namazın savabını azaldır. Bu məhsilə girərsəm, zikir cəhətdə, bir günlə rastlaşıq ki, qardaşların böyük etdirəti həm uca səsində həm böyle salam aleykumdir. Buna dəlil var sizlərdə. Salam aleykum. Dəlil var sizlərdə ki, mən zikirdən əlavə salam aleykumdir. Ümumiyyətlə, yaxşıdır ki, məhsilə girəndə uca səsinə salam aleykum etməyəsən. Mən bildiyim qədərincə, yəni istəsəz dəqiqləşdirin, mən bildiyim qədərincə, və bu məsələdə də etiqadım budur ki, bu barədə dəlil yoxdur. Və bu sünnə deyil. Yəni məscidə girəndə ümumi şəkildə, yəni qışqıraraq, demək ki, əssəlamu aleykum, bu formada. Həm girəndə, həm çıxandə. Hə. Amma bəyənilən budur ki, yəni, tutaq ki, insan məscidə, çünki məscidin salamlaması təhiyyədir. O heç ki, insan girir məscidə, məsələn, bir qıraqda təyyən qılacaqsa, orada kimlərsə oturubsa, onlara sarkısı salamu aleykum deyil, namazını qılır. Onda problem yoxdur. Amma girəndə məscidə ümumi şəkildə salamu aleykum ehtiyac yoxdur buna. Bir də axı, tam zikr edirsən, İxlas surəsini ya ayəti kürsünü, qardaş səndən tez bitirdi, zikri gedir, salamu aleykum rəsbə olar, getdi. Sən zikri davam edəməlisən, yoxsa... Zikri yoxsan surədir. Surəni surəni bitir. İmam surəni bitirəcə onca qapıdan çıxdı. Ayətül kürsünün başına çıxdı. Hmm. O salam aleykum verdi. Mən söhbət eləmirəm, o qapıdan çıxdı. Elə istəsən, istəsən dinlə dinlə. İstəsən dinlə dinlə. Ali məndən var idi. Hədi vacib görür onu dinlə. Bəli. Çox vacib bir hökmdən qaytarmaq. Qaytarmaq vacib, vacib hökmdən qaytarmaq vacib. Amma məsələ budur ki, bir neçə nəfər onu qaytarır. Salam onu salamı eşitməlidir ya yox. Məsələ budur. O salamı almaq vacibdir. O ittifaqdır, bunda ixtilaf yoxdur.
Amma ki, o eşitməlidir ya yox, səhi budur ki, eşitməlidir. Yəni, insan salam verirsə, gerisi onu eşitdirəsən. Amma ki, bir məclisdə 10 nəfər var, 2 nəfər var. O məclisə salam veriləndə biri alsa kifayət edir. Biri alsa, hamısının üzərindən götürülür. Yəni, hər kəsin üzərində ayrılığı fərz deyil ki, hamısı bu salama alsın. Bir növ farklı kifayət kimi. Göy məsciddə zəruriyyətdə namaz qılmaq olar. Çünki göy məsciddə qəbir var mənimlə. Var, var. Hər bir halda içində qəbir olan məscidlərin iki halı var. İçində qəbir olan məscidlərin iki halı var. Birinci hal odur ki, qəbir olub, sonra o qəbirin üzərində məscid dikilir. Və təbii ki, o məscid o qəbirə belə dikilir. Bizdə bir heybət bu cürdür. O cür məsciddə namaz qılmaq haramdır. İttifakla. Və İmam Əhməddən rəy gəlib ki, birdən qılınsa namaz batindir. Yəni, elə bil ki, qılmamsan. Çünki o məscidin təməli Allah üçün təqva üzərində qurulmuyor. Və ikinci halda odur ki, məscid olur, bu suflərdə var. Bu, Türkiyədə yaygındır, məşhurdur. Məscid olub, yəni məscidin təməli Allah üçün tikilib və sonra o məscidi xüsusən də belə edirlər. O məscidi tikdirən, öləndən sonra onu məscidin həyətində və ya məscidin içərisində arxada bir tərəfdə bastırırlar və ya məscidin qapısının yanında və ya həmin kənddə bir salih insan öləndə belə edirlər. O məsciddə namaz qılmaq qadağan deyil, yəni haram deyil. Haram deyil, fəqət orada iki məsələ var. Birinci məsələ odur ki, başqa məscid varsa, yaxşıdır ki, başqa məsciddə qılasan. Amma yoxdursa, ehtiyac varsa orada qılmaq, namaz qılmaq olar. Yəni, namaz batil deyil, fəqət bəyənindir. Və İbn Ulfeymin deyir ki, bir şərt ilə qəbir qiblə istiqamətində olmasın. Hə. Yəni, qəbir cəmatın önündə olmasın ki, insanlar namazı qəbirə doğru qılmasın. Arxada olsa, o məsciddə namaz qılmaq caizdir. Yəni, fərq var. Məsələ belədir. O səbəbdən o məscid də tikiləndə orada qəbir olmuyor. Qəbiri soğudan salıblar. Mən biləm, o məscidi tikdirən qəbiridir o. Başa-başa mümkün edəyəcəklər. Bəzi alimlər var, yəni, onu da tikdirən. O, dünya var, budur. Əslində, belə budur. Məsələlərdə də budur. Çünki bir kere sorusun ya da böyle bir şey olmasın mesela bizim yurayın kentdə var bir dənə kentdə bir dənə çıxır və onun elə həyatında yani... Yox, o olmaz məsələsi ümumidir. Olmaz məsələsi ümumidir axı. Bu çaşdırmasın. Bax məsələn, bəzən alimə sual verirlər. La belə İbn Hüseyminin özünə. Tutaq ki, sual veriləndə ki, qəbir olan məsciddə namaz qılmaq olar. Şöx deyir ki, olmaz. Bu məsələnin hükmüdür. Amma mən dediyim, məsələnin təfsilatıdır. Məsələn, təfsilatıdır. Yəni, iki hal var, hətta axırıncı halda belə bir neçə hal var. Təbii ki, sənin qabağında seçim varsa, seçəcəksən daha salamat olar. Amma sənin qabağında heç bir seçim yoxdursa və məscid də dediyim ikinci haldadırsa və qəbir də qiblə istiqamətində deyilsə, orada namaz qılmaq caizdir və namaz səhihdir. Və hətta məsələ bundadır ki, nəinki caizdir? Əslində, məscid yoxdursa, yəni o məsciddə qılmasan, cüməsiz, cəmansız qalacaqsan, sonra orada namaz qılmaq əslində vacibdir. Nəinki caiz? Cəman paşaq, səhsatı böyük üçün. Xala bir sual edir. Sadəcə, tahtı cümə namazını hafifə verir, imam hüsnə verir. Bizə gedirik şüməyə səhərdir. Biz üçün çəkdiniz sünnətə oturmalıdır, yoxsa oturup xütbəyə qoğaltmalıyıq? İmam xütbə verir. İmam xütbə verir. İmam xütbə verirsə, sən təyyən qılıb oturursan. Necə İbn-i Məncədə sünənində gəlir, sahabələrdən biri Allah Rasulü xütbə verəndə girir məsciddə və oturur. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, qal, qıl, amma xəfif et, yüngül et, yəni çox uzatma. Məsələn, bir fatihənə, hər rükətdə bir fatihənə qıla bilərsən. Çünki bəzi hədislər oxumuşdum ki, orada xütbəyə diqqətinə qulaqlar. Bu istisnadır, bu istisnadır, çünki hədis var axı. Bizdə qayda var, usul elmində. Sürçüklükdə qaydadır ki,
xas olan dəlil am, yəni ümumi olan dəlili təxsis edir, yəni xaslaşdırır. Bu sən deyən ümumi dəlildir ki, imam xutbə versin, onu dinləməlisən. Bu ümumi dəlildir. Ancaq bu mən qeyd etdiyim dəlil xüsusi dəlildir. Xüsusi dəlil ümumi dəlili xaslaşdırır. Yaxşı, onda imam xutbə verir. Xutbənin ortasında dua edir ki, Allah bizi sünnət üzərində sabit etsin. Cəmaat deyir, amin. Cəmaat danışdı. Danışdı. Bu, o hükümdə deyil ki, xutbəni dinləmədi. Həmçində namaz. Bildiyimiz bəzi məsələrdə qadınlar tərəfi kamerə qoyurlar. Bilirsin, zərrət halda qadınlar orada namaz qılmaqlar olur. Çünki bilindir o kimi müşahidə edir kamerə. Yəqin ki, kişilər nəzarət edir kamerə. Hiç olmazsın orada qadın. Heç bir şey. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem zamanında qadınlarla kişilərin arasında sədd yox idi. Yəni bir örtü yox idi. Qadınlar arxa. Arxa səhflərdə qılırdı. O səbəbdən ən kişilər üçün ən xeyirli səhv birinci səhvdir. Qadınlar üçün arxa. O zaman axı qadınlar gelirdim, mən ya elə gəlinmədi. Sonra kişilər çıxdım istə. Burada isə sırf kişi baxırdı. Yani, nədən gəlinmədi? Hər bir halda hicabsız olmasın da. Bu, sən deyən hal bu dəqiqə Məkkədə də var, Mədinədə də var. Hər yanda var. Təhlükəsliyə görə zəruriyyətdir. Və qaydadır ki, zəruriyyət özü ilə asanlıq gətirir. Yəni, ola bilər ki, bəzi şeylər var, haramdır və zəruriyyət olanda o haramlıq ortadan qalxır. Və ya ola bilər, bəyənilmir, zəruriyyət olanda o aradan qalxır. Misal üçün, bu qaydadır ki, fərz namazını sən minikdə qılmalısın, ayaq üstə qılmalısın. Amma sünnəni minikdə qıla bilərsən. Sünnə minikdə qılınmır. Və İbn Ömər radiyallahu anhu vitr namazının sünnət olduğunu, yəni vacib olmadığını ispat etmək üçün nə deyir? Deyir ki, mən gördüm Peyğəmbər sallallahu aleyhi ve sellem vitri dələnin üzərində qıldı. Bununla göstərdi ki, vitr vacib deyil hənəflərin əksinə. Çünki vacib olsa dələdə qılmazdı. Amma yaxşıdan səfərdəsən, sənin şəxsi maşının var. Bu hüküm sənin üzərindədir, sənin üzərindədir. Çünki istəyən vaxt maşını saxlayıb, düşüb yerdə qıla bilərsən, tərzi. Amma bir halda ki, sən ümumi nəqliyyatdasan və maşını da saxlamağa imkan yoxdursan, bu halda, oturduğun halda tərzi qıla bilərsən, qıla bilərsən. Nə üçün? Çünki zəruriyyət özü ilə asanlıq gətirir. Bəli, əsl olan qayda o. Amma zəruriyyətdə artıq o, yəni, və həmçinin bu qaydadır fiqhdə ki, bu nəinki bu məsələdə, başqa məsələlərdə də bu qayda tətbiq edilir və bu qaydadan geniş danışan alimlərdən biri İbn Qeyyim rəhməhullahdır İ'lamul müvaqqiyin əsərində. Üçüncü cilddə yalnız bu qaydadan danışır. Bir cild yalnız bu qaydaya aiddir. O qayda da budur ki, hökmlər, fətvalar, hökmlər zamana, məkana və şəxsi görə dəyişir. Hava görə dəyişir. Ola bilsin ki, hökm budur, ancaq hala görə o hökm dəyişir. Və ya zamana görə, məkana və şəxsə. Hökm birdir. Amma söhbət gedir, o hökmün müəyyən səbəblər və müəyyən şəxslər üzərində tətbiq ki var, o zamanın şəxsi məkana görə dəyişir. Və orada İbn Qeyyim misallar gətirir, Quran və sünnədən, kifayət qədər. Təsəvvür et ki, bir cil kamil buna aid. Və misal gətirir, məsələn, oğrunun əlinin kəsilməsini. Şəriətdə onun hökmü, oğrunun hökmü əlinin kəsilməsidir. Allah Azze ve Celle buyurur ki, وَالسَّارِقُ وَالسَّارِقَةُ فَقْدَعُ اَيْدِيَهُمْ مَنْ جَزَاءً بِمَنْ كِسَدَا نَكَالَ مِنَ اللّٰهِ الْاَيَا Yəni, oğru kişi və qadınların əllərini kəsin. O etdikləri əməllərinin bir cəzası olaraq. Bu, oğrunun hökmüdür ki, əlləri kəsilməlidir. Amma cihad meydanında, döyüşdə biri oğurluq eləsə, əli kəsilir. Əli kəsilmir, fikir verir. Məkan hükmü dəyişdi. Məkan o hükmü dəyişir. Baxma, hökm budur. Söhbə tətbiqdən gelir. Və bu qaydadır. Sadece yap ki, şu sevgilim daha, başka da var da,
imkan verdiğinde sen namaz kılmak zorunda, ya dersen o zaman bahsediyorum, kusurun da oldu. Onunla ilgili ne diyor zaman, namaz kılmak zorunda? Sen diye mesela, fikirde böyle adlanır ki, iki taharetten de yoksun olan insan, ve çok vaxt misal getirende türmeni misal getirirler. Yani bu insan ne dəstəmaz alabilmir, su olmadığına göre, ne de münasib divar, torpa, baş olmadığına göre, çok vaxt natemizliği olur orada. O halda həmin insan dəstəmazsız ve kusursuz namaz kılır. Ve sonra o namazları qəza eləmir. Adındır. Yani namazı tərk eləmək için heç bir bəhanə yoxdur. Heç bir səbəb yoxdur. Hatta o halda belə insan dəstəmazsız ve təyənnümsüz, kusursuz namaz kılır. Veyahut insan xəstədir, siliyini saxlaya bilmir. O halda o namazını kılır. Bir şartınkar namaz üçün dəstəmaz alsın. Yani demesin ki, bu namaz üçün dəstəmaz aldım. Dəstəmazım var, gələn namaz görsün, yox. O xəstəlik onun üzərində oldu. Hər namaz üçün dəstəmaz alsın və o hal baş versə də namazından çıxmasın. Hatta Allah Azze ve Celle o halda belə həmin insanı qəbul edir. Və bu Allah'ın rəhmətindəndir. Peygamber sallallahu aleyhi ve sellem'in yoldaşlarının bölgenin biri Mavi Radalı Ağabey'in bacısı olup öyle bir şey var mı? Çünkü ben... Bacısı yoksam bacısı kızı Ayşe. Bacısı kızı. Ayşe. Yani bacısı kızı mı olur? Ben bilen halde olur. Çünkü Muaviye dayısıydı. Muaviye bütün müminlerin de dayısıdır. Orada bir şeyde geldi. Tabii ki bu söze göre Şeyhülislam İbn-i Teymiyyə Rahimullah Minhac-ı Sünnədə deyir ki, Əhl-i Sünnətin bəzi avamları və avam deyəndə təhkir mənasında yox, yəni elmən istət mənasında, yəni avam cəmahat Əhl-i Sünnətdən məhz rafisləri qıcıqlandırmaq üçün dedilər ki, Muaviyə möminlərin dayısıdır. Əgər Ayşə radiyallahu anh möminlərin anasıdırsa, onun da dayısı möminlərin dayısıdır. Və təbii ki, Şeyhülislam deyir ki, belə bir qayda yoxdur. Çünki biz bu qapını açsa, deyir, möminlərin dayıları, əmiləri, bibi və xalalarının siyasi çoxalacaq. Fəqət bu, bəzi yəni, avam, yəni ümumi, yəni elm əhli olmayan, adi, sıravi, sünnət əhlinin məhz rafislərə qarşı dedikləri söz idi. Mədəmlikdə rayonda oldu, rayonda cuma sütəsində imam dedi ki, sakın dedi, Mavi Radyalan'a cevap bir uzatmayın, o bizim de dayımızdır. Yani o bari dedi ki, cemaatı aydınlansın olsun diye bilmemişsin ki, bak insan dayısına söz demez. Ona sağlık. Ben okuyordum kitaplar bu anda, Hus ayet tersini dinleyeceğim abi. Hus sureti 7'de Allah subhanahu aleyhi ve sellem, yani ayet geçip onun erşi suyun güzelliği. Ve aşuhu anilme. Ama tefsir etme inşallah dinleyeceğim diyor, az da olsa. Tefsiri budur ki, bütün kainat bu barda ders olmalıdır. Bizde ya istava barda olan derste var, ben bilen. Bütün kainat kürsünün içerisindedir. 7 kat sema, yer, bu varlıq aləmi, hansı ki bu kainat deyirik, 7 qat səmadan ibarətdir. Bütün bunlar kürsünün səsindədir. Kürsü də ərəb dilində ayaqların, bir insan oturur və ayaqlarını uzadanda onun üzərinə qoyur. Buna ərəblər kürsü deyil. Ərəblər buna kürsü deyil. وَسِعَ كُرْسِيُّهُ السَّمَوَاتُ وَالْعَرْضِ Onun kürsüsü göyləri və yeri əhatə edir. Və hədisdə gəlir ki, kürsü elə bir böyük bir qalxandır və 7 qat səma o qalxanın içərisində atılmış 7 dirhəm. Və başqa hədisdə kürsü elə bir səhradır, hansı ki uzun-uzun görünmür və 7 qat səma o səhranın ortasında atılmış bir nəlbəki, bir boş qab, bir qab. Və həmin kürsü ərşin önündədir. Və ərşin də kürsüyə nisbətdə böyüklüyü bu qədərdir. Elə bil ki, ərş bir səhradır, kürsü onun önündə bir qal. Və ərşin önündə 7 qat səma bir zərrədir.
Kürsü ki erşin önündədir və erş də suyun üzərindədir. Allahın erşi suyun üzərindədir. Allah subhanahu erşi suyun üzərindədir. Yəni ayı bu cürdür, yəni muhkəmdir. Yəni o ayət dəlildir ki, Allah subhanahu erşi suyun üzərindədir. Tabi belə. Hatta hədislərdə o suyun dərinliyi, həmin dənizin dərinliyi də var. Ki insan və ya bir yəni neçə il geçsən, neçə il dərinliyindədir, o da var. Yəni ayə və hədis məcazi deyil. Yəni həqiqi deyil, amma muhkəm deyil. O dərinliyi hardan Hədis usallarında var. Bilmiyorum, o dəlli harqa mı söylüyorum? Peygamber sallallahu aleyhi ve sellem hədisi. Hədis səhiddir, zəifdir ona deyə bilmərəm, deyə bilmirəm. Amma hədis, və ümumiyyətlə, Allah hədis olmasa da, hətta sahabələrin sözü olsa belə hüccətdir. Çünki mustalah elmində, hədis elmində qaydadır ki, hədisin növləri var. Var mərfu hədis, var mahkuf hədis. Mərfu hədis o hədisdir ki, Peyğəmbərə nisbət edilir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin iqrarı, sözü və feyli, əməli. Və mahkuf hədis odur ki, sahabənin sözü, əməli və iqrarı. Tabiin deyir ki, İbn Abbas belə dedi. Tabiin deyir ki, İbn Ömər belə etdi. Bu hədisdir, mahkuf. Amma bəzi hallarda sahabənin əməli və sahabənin sözü mərfu hükmündədir. Çünki mərfu hədisin iki növü var. Var sarih və hükmən. Misal üçün, bir sahabə qeybdən danışır. Misal üçün, tabiin gəlir, deyir ki, İbn Abbas'a sual verir və başqa bir sahabəyə qiyamətin əlamətlərindən soruşur və həmin sahabı başlayır qiyamətin əlamətlərini qeydləməyə və demir ki, qala Rasulullah, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi. Desəyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, bu sahabənin Peyğəmbərdən rəvayəti olacaqdır da Peyğəmbərin sözüdür və mərfudur. Bu hədis isə tabiinin sahabədən rəvayətidir və sahabənin sözüdür. Baxma ki, sahabənin sözüdür, amma mərfu hükmündədir. Nə üçün? Çünki sahabə qeybi bilmir. Bu dəqiqdir ki, dediyi onun sözü olsa da hükmü Allah arasında bağlanır. Çünki onu Allah arasından götürür. Qeybi məsələdir. Həmçinin təfsirdə hədis hüccət olduğu kimi sahabənin sözü də hüccətdir. Təfsirdə. Ərş sözünü özümdə anlamadı. Ərş yəni taxt. Taxt. Doğrusunu Allah bilir. Daha sonra hansısa gelirsin avtobusda. Bir namazın vaxtı gelir avtobusda. Ne olur? O avtobus vaxtından hansı bir saat saat yorumdur. Hamzı saxlayacaq. Göstər, hətta namazın çıxacağı vaxta qədərdir. Yəni, maksimum şəkildə göstərməlisən. İmkan varsa, küşüb qılmağa. Amma belə bir ehtimal yoxdursa, heç bir şey. Avtobusda gedirəm. Ümumiyyətlə, əsas olan birinci təkbiri qibləyə tərəf vermək. Və sonra mini hansı istiqamətə gedirsə geçsin, problem yox. Bir istiqamət, həm də indi şərait yaxşıdır, kompaslar var. Hə. Bir istiqamət, yəni qiblə istiqamətini tut, təkbir gətir və salam. Birinci təkbir qiblə istiqamətində olsun. Və sonra mini hara gedirsə geçsin. Əllər də qabir, bu da var. İmkan varsa bağla. İmkan yoxdursa seç. İmkan varsa bağla. İhlasla.com saytı tərəfindən təqdim olundu.